Salam, hər vaxtınız xeyir olsun. Bu gün Biləcər qəsəbəsində 2 sot torpaq sahəsində inşa olunmuş şəxsi 3 otaqdan ibarət bir gözəl bir evimiz satışa çıxıbdır. Buyurun baxın. Evimizin həyəti bax belə naveslə bağlanıbdır. Bu evin yan tərəfləridir. Pəncərələri öz həyətinə baxır hər bir tərəfdən. Rahatcana bir 2-3 dənə maşın həyətə daxil ola bilir. Buyurun baxın, əziz izləyicilər. Pəncərələr öz həyətinə baxır. Şəxsi evdir, kürsülüdür, qoşa daşdır. Bu evimiz həm əşyalı satılır, həm əşyasız. Əşyalı 95 min manat deyilir. Əşyasız isə 90 min manata. Bura dəhlizdir. Girən kimi sağ tərəfdə bizi bax belə mətbəx qarşılayır. Paltar yuyan, xaladelnik, hər bir şey öz qaydasındadır. Əşyalı 95 min manat deyilir. Əşyasını götürsə amma 90 min manata deyilir. Real alıcıya indirim olunacaq. Bura hamam sanuzerdir. Bura bir yataq otağımızdır. Maşallah genişdir yataq otağı da. Hər tərəfdən öz həyətinə baxır. Buyurun baxın. Əşyalarına da baxın dəqiq. Bu hamısı təzə əşyalardır. Buyurun baxın. Real müştəriyə endirim olunacaq. Yola, marşruta, ticarət mərkəzlərinə 150 metr məsafədə yerləşir. Bura qonaq otağımızdır. Yenə pəncərələr hər tərəfdən öz həyətinə baxır. Qoşa daşdır, kombi sistemidir. Evimizin sənəti bələdiyyə sənətindəndir, qeydiyyat yolu ilədir, propiska yolundan ailə üzvləri qeydiyyata düşə bilir. Yola, marşruta çox yaxındır. Bu da bir yataq otağımızdır. 3 otaqdan ibarətdir, əziz izləyicilərimiz. Tam təmirli, gir yaşa evdir. Sizin də satışda əmlakınız varsa bizə müraciət edin. Sizin əmlakınızın satışına biz köməklik göstərək. Çəkilişimiz pulsuzdur. Bir daha izah eləyirəm. Əşya ilə 95 min manat deyilir. Əşyasız 90 min manata. Buyurun, zəng edin. Zənginizi gözləyirik. Sağ olun.